Yusifli Həmid Ceyhunoğlu noyabr ayının 21-i 2008-ci ildə Bakı şəhəri Binəqədi rayonunda Zəhal ailəsində anadan olmuşdur. Hazırda Binəqədi rayonu 182 nömrəli tam orta məktəbin 5-ci sinifində təhsil alır. Həmidin idmana olan marağı və meyli ailədə onun bu səmtə yönləndirilməsində böyük həvəs yaratmışdır. Bu həvəs isə təbii ki, öz növbəsində öz bəhrəsini vermişdir. Sentyabrın 30-u 2018-ci il Arktika Peşəkar İdman Klubu Muay Thai idman növü üzrə Binəqədi rayon açıq birinciliyində 27 kg çəki dərəcəsində birinci yer tutduğuna görə təltif edilir. Yanvar ayının 17-si 2019-cu il ZZ Fight Klubun açıq birinciliyində birinci yer tutduğuna görə təltif olunub. 17 mart 2019-cu il King Boxing üzrə kadet, yeniyetmə və gənclər arasında Qızıl Əlcək İdman Klubunun açıq birinciliyində 28 kg çəki dərəcəsində birinci yerə layiq görülüb. 5 may 2019-cu ildə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi Azərbaycan Kung Fu Federasiyası Kung Fu Sando İdman növü üzrə 25 kg çəki dərəcəsində ikinci yerə layiq görülüb. İyulun 28-i 2019-cu ildə King Boxing üzrə Adalet Fight Klubunun açıq birinciliyində 3-cü yer tutduğuna görə təltif olunub. Ümumilikdə isə 6 yarışdan 4-ündə birinciliyə layiq görülüb, yerdə qalan bir yarışda 2-ci yerə, digərində isə 3-cü yerə layiq görülüb. Respublika birinciliyində isə 2-ci yeri qazanmışdır. Bütün bu uğurlarına görə biz də öz növbəmizdə Həmidi təbrik edir, gələcəkdə daha da böyük uğur və nailiyyətlərini arzulayırıq.